Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakının Binəqədi rayonu Zavadxan küçəsindəki çox mərtəbəli binada baş verən partlayışda halak olan şəxs polis nəfəri Məhəmməd Babayev olub. Bu barədə Oxu24.com Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Qeyd olunub ki, Məhəmməd Babayev polis bölmələrinin birində sürücü vəzifəsində xidmət edib. Allah rəhmət eləsin.